Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın Daha Ədalətli Dünya Mümkündür kitabı Ermənistanda çap oluna bilər. Telegraf.com xəbər verir ki, bu barədə PAS qəzeti yazıb. Erməni nəşri xatırladır ki, Türkiyə lideri kitabı sentyabrda Amerika Birləşmiş Ştatlarında görüşdüyü Nikol Paşinyana hədiyyə edib. Sentyabrın sonunda New York'a səfəri zamanı Paşinyan Türk evində qonaq olub və Erdoğanla görüşüb. Ondan Daha Ədalətli Dünya Mümkündür kitabını hədiyyə alıb. Paşinyan hətta kitabı sinəsinə basaraq şəkil çəkdirib, ardınca Ailə qəzetində Türkiyə Prezidenti Erdoğan'ın yazdığı kitabla bağlı uzun məqalə dərc etdirib. Türkiyədə Erdoğan'ın kitabının erməni dilinə tərcüməsi işinə başlanılıb. Həmin kitabın nəşrini maliyyələşdirəcəklər. Paşinyan da bu kitabın tərcüməsinin əleyhinə deyil. Mümkündür ki, həmin kitabın Ermənistanda çapı bəzi nəşriyyatlar üçün cəlb edicidir. Past iddia edir ki, yaxın vaxtlarda Ermənistan mağazalarında Türkiyə liderinin erməni dilinə tərcümə olunmuş kitabları görünə bilər. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.